özüm beynim yitib, mən pisəm, ürəyim partlayır. Yox, mən de ne bileyim, hayatım öz axarı ilə gedir. Yani bu virustan qabaq necə yaşayırsa, ondan sonra da belə qalıram. Çünkü yenə de deyirəm, 5 ilə yaxın da artıq şəhərdən qıraqda yaşayıram. Elə başımı qatırıram. Düşünenler var elbette ki, bu bizim sahne yaradıcılığımız hakkında, bizim sahnemiz hakkında her şey okuyanlar da, başa çıkıyorsunuz, bir balaca ucuzlaştıranlar var. Ama ki ben düşünürdüm ki, mesela için oturmuşuz evde, yani bu çok düşündürücü bir şeydi. Ben çok tamamıyla razıyım, bayağı qeyd elədiniz ki, bir sınavdan geçirik. Çok haksızlar olsun ki, bazı para insanlar o sınavdan keçməyin fərqinə belə hələ ki varmırlar. Yenə didişirik, yenə bir-birimizi yiyirik, yenə bir söz atırıq, yenə bir sataşırıq, yenə bağırırıq, çağırırıq. Yəni o silkələnmək vaxtı, bəlkə qurban olum Allah'a, bir silkələnin də, bir silkələnək də, bir balaca özümüzə gələk də heç olmasa. O düşünməyimizin, bir-birimizə sevgimizin etiraf eləməyimizin ne olar ki desem, ben seni çok istedim. Ne olar o pozitif olmamızın biraz zamanı gelip de var olanda da değinirik, Behram olmayanda da değinirik. Başa çürtüz. Elbette ki ben o çatışmamazlık falan onları ben nezerde tutmam. Biz ümumiyyətlə Azerbaycanlı olarak bizim biz belə insanlar, biz böyle bir milletik ki sabah gece gelip kapımızı dövseler, o bizim paylaşmağa imkanımız olmasa bile biz mütləq yarısını biz ürəklə açıp vereceğiz bir söz olduq, olandan. Başa düşürsünüz. Yani ki bu kadar o zlos, bu kadar bu negatif, ne bileyim insanlarda, yani bütün Gülfem dünya. Bey, sizin hayatınızda Çünkü niye göre Behram bir söz dediğim, biz gençleri de o kadar sıkıp sıkıştırmayalım niye göre? Birincisi çeşitler azydı. İnformatı, çeşitler, bize verilen çeşitler de azydı. Bu kadar telabat, bu kadar zenginliği, bu kadar güzelliği, o kadar da değildi yani. İndi ama her şey var. Hamısı da istiyor ki ondan olsun. O da olsun, ben de bu da olsun. Gençleri de biz indi çıkarda kınamak. bilmərik ki. Qınamaq olmaz. Başa düşürsünüz. Bizim zamanımızda belə çinəydi. İndi zamanı başqacıl olub. İndi gençler təlabat çox, çeşit çox. İstəyirlər o deyir, məndə de olsun. Niyə görə məndə? Bununla qınamaq olmaz. Səbir deyəndə səbir yoxdur. Yox, səbir yoxdur. Və bir de məsəl üçün indiki gənclər, mən daha çox belə o deyinmələr, o negatif, ümumiyyətlə mən belə insanları, qarı qabaq insanları, qarı qabaq insanlar, məsəl üçün baxırsan da, məsəl üçün 25-20 yaşı var, baxırsan, siz istəyirsən onunla, sizlə danışasan qorxundan, başa düşürsünüz, o qədər o, biraz telefonlar da əlbəttə ki, uşaqları, bu informasiya, ne bileyim lazım olmayan, yani elbette ki bize bu muasir dövrde bu lazımdı bize. Lazım olmayanlar da vardı o informasyonlar. Ben Rahmet. Allah öyle nebze rahmet eylesin. Bir insan zeng vuranda ele ki görürdü, deyirdi ki falan yerim ağrıyor. O yerim. Yaxşı sonra danışarım. Yani insanlar bacarmalıyız da. Hamımızın problemi var. Hamımızın hansısa belli olmayan, başkasına belli olmayan bir derdi var, bir sirri var, bir problemi var. Çalışmalıyız ki onları, çünkü çok güzel sözdü de Kemal Mem dedi ki, ne kalıp ne az az başa düşürsünüz bu hayat. İndi mesela için biz başa düşürük ki, ben götürürüm mesela için bir şey derim, bunun da ömrü memkinden çoktur. Yani bu kadir kıymeti bilmeli, o kalan ömrümüzü normal sürebiliriz. Didişmeye, yemeye birbirimizi. Bir güzel, bir pozitif sözler, bir güzel münasibetle birbirimizi nece derler, yola vermeye, üreyden, ruhumuz dincelsin. Ben dənizə vaxtımı ayırıram. İndi bilirsiniz ki, dərslər online'dan gedir de. İndi eğer karantinden danışırsınızsa, yok karantinden qabaq elbette ki işimiz gücümüz olur, çıxırıq Bu gedirik heç gəlirik olmayacak işimizde. bir şey. Karantinde
Mən istəyirəm ki, siz Mən özümə iş sağlısınız tapa ki, bilərəm. təsəlli verəsiniz digərlərinə ki, Yox. arasında otur bir iş Nə? yoxdur, o yox, bu yox. Ama o kadar işten çok iş var. Bəhram, mən özümə iş tapıram. Mən özümə iş tapıram. Mən başıma mütləq neynəsə qata bilirəm. Durun deyim ki, yalandan ki, mən səhər dururam, ancaq idmana qaçıram və idmanla məşğul olurum. Yox, idmanla məşğul olmuram. Çünki evdə o keçirdiyim vaxt mənim üçün idmandan da beş bətərdir. Birincisi, bir yerdə oturmağı sevmirəm. Oturun, yanıma gəlsin hamısı, belə də buyurum, yox. Hər özüm özümə, yəni ki, iş tapmağı bacarıram. Yeri gələndə nəsə eləməyə, yeri gələndə bir nəsə əkib becərməyə. Burada maşallah bizim görəndə birincisi, səhər xoruzun səsindən artıq durursam burada. İş tapıram özümə, iş tapıram. Nəyisə baxıram, nəyisə otururam. Daha çox dənizlə vaxtımı sürürəm. Ümumiyyətlə, karantin olmasa belə, mən həyatımın, günümün, həyatımın daha çox hissəsini dənizə vaxt ayırmağa çalışıram. Yox, edirəm bunu. Çünki özüm istədiklərimi mən əldə elədim. Əlbəttə ki, 100% hər şey olmur. Mən istəyirəm ki, bu həyatımın qalan hissəsini mən evladıma sərf edim. Çünki həyatda nail ola biləcək. Mən Allahımdan çox razıyam. Şükürlər olsun ki, istədiyim çox şeyləri mən əldə elədim. Və niyə də bugün mən ömrümün qalan hissəsini qızıma sərf eləməyim? Özü də dünyaya gec gəlmiş balama. Ona görə mən daha çox onunla olmaq istəyirəm. Qaldı ki, belənçinə evdə nəsə eləməyə iş tapıram. Mən şikayətçi deyiləm. Saat 9-u keçəndən sonra hərə çəkilir öz otağına. Orada artıq başlayırıq televizora baxmağa, kim nəyisə baxır, kim nəyisə eləyir, artıq öz işidir. Yəni, bu belə həyatımı çox mən, çox dostları sevən insanam. İndi karantindən qabaq əlbəttə ki, çox tez-tez yığışırıq, danışırıq, haradasa istəyəndə bir yaradıcılıqla məşğul oluruq. Belə keçir günlərimiz. Allah balamızı xoşbaxt aldırın. Birinci növbədə səbir arzulayıram. Bütün millətimizə, xalqımıza, ümumiyyətlə bütün dünyaya səbir eləməliyik ki, həm birincisi qorumalıyıq özümüzü ki, bizim gələcəyimiz var, evladlarımız var, balalarımız var. Yəni, biz evdə özümüzü oturub qorumaqla biz gələcəyimizi də qoruyuruq. Səbirli olmaq lazımdır. Mən başa düşürəm, insanlar var ki, ailəsini dolandıran insanlar var, günlük işləyən insanlar var. Onların çörək pulunsa hardansa qazanmaqları var. Mən bizdə çox yardımsevər insanlar, yardıma qoşan insanlar var. Biz də hazırıq hər zaman. Yenə də deyirəm, səbr eləyib dünyamızı qoruyaq. Bizə nə düşür? Yəni, səs-küy eləyib, panika yaradıb, bir-birimizin ətini yeməklə, bir-birimizdən negativ olmaqla biz dünyamızı xilas eləyə bilməyəcəyik.